Azərbaycan Respublikasının xalq artisti Ramiz Məmmədov 26 sentyabr 1951-ci ildə anadan olub. 1975-ci ildə İncəsənət İnstitutunun tələbəsi olan Ramiz Məmmədov musiqili komediya teatrına dəvət alır. Elə ilk günlərdən özünü fitri istedadı özünə məxsus oyun tərzi ilə kollektivin nəzərini cəlb edir. İlk rolları ilə tamaşaçılara get-gedə böyük rəğbətini qazanır. Televiziyanın səhər görüşlərində yumoristik novellalar, komediyaların aləminə səyahət verilişlərində yaşıl eynəkli adam, zümrüd quşu, qaynana əməliyyatı, get gətir, əzəlim, gözəlim, mənim daim tamaşalarında müxtəlif rollar oynayan aktyor daha çox populyarlıq qazanır. Ramiz Məmmədov teatra sədaqətlə bağlanan, onun qayğılarına fədakarlıqla xidmət göstərən bir insandır. Onun 1988-ci ildə, 1996-cı ildə teatrın böhranlı vəziyyətində ağır repertuar yükünü çiyinlərində daşıması dediklərimizin sübutudur. 28 oktyabr 2000-ci ildə Azərbaycan Respublikasının əməkdar artisti, 25 iyun 2013-cü ildə Azərbaycan Respublikasının xalq artisti fəxri adı ilə layiq görülmüşdür. Ramiz Məmmədov indi yaradıcılığında çiçəklənmə və inkişaf dövrünü yaşayır. 9 may 2012-ci ildə, 30 aprel 2014-cü ildə, 6 may 2015-ci ildə və 6 mart 2016-cı ildə prezident mükafatına layiq görülmüşdür. Ramiz Məmmədov 21 mart 2021-ci ildə 69 yaşında xərçəng xəstəliyindən vəfat etmişdir.